Mədinə Quliyeva, 2012-ci ildən Universitet College London'da dövlət proqramı ilə təhsil alıram. İlk öncə 2012-2015-də UCL-dən nevrologiya üzrə təhsilimi bitirmişəm. 2015-2016-da isə nanotexnologiya və bərpa tibbi üzrə masterimi bitirmişəm. Hal-hazırda doktoranturamın 4-cü ilindəyəm və nanotib üzrə təhsil alıram. Onunla yanaşı doktorantura mövzumda tapılan araşdırmaların cavabları ilə keçən il startup qurmağı qərarı aldım və hal-hazırda NCI Labs üzərində işləyirik. NCI Labs nanodərmanların satışa çıxarılmasının tezləşdirilməsi üçün çalışır. Biz patentlərin qanına baxaraq süni intellektdən istifadə edib hansı nanodərmanların hansı patentdə daha effektiv olduğunu bildirən bir süni intellekt sistemi üzərində işləyirik. Əgər dəqiq elmlər üzrə təhsil alırsınızsa, PhD-yə başvurmağı məsləhət görərdim. Çünki bu oxuduğunuz elm dəqiq elm üzərində ya başqa sosial elmlərdə ola bilər. Müstəqil düşünmə qabiliyyəti verir. Yəni, müstəqil düşünmədən ötə artıq siz araşdırmalara kritik baxırsınız. Qadar, amma Universitet College London'da bizə öyrətməyi öyrədirlər və dərs deməkdən zövq alıram. Və əgər siz də dərs deməkdən zövq alırsınızsa, doktorantura oxumağı məsləhət görərdim. Doktoranturaya dövlət proqramı ilə başvurmuşam və proses çox asandır. Məsləhətim olardı ki, bir çox universitetə başvurun və bir çox universitetə başvurduqda siz həmin doktoranturanın dövlət proqramının bitiş, yəni qəbul olunma zamanını qeydə alın, əvvəlcədən başvurun və referansları əvvəlcədən oxuduğunuz universitetdən ya təhsil aldığınız mərkəzdən almağı unutmayın, çünki onlara da zaman verin, referans yazmaq zaman alıcı bir şeydir. Buna başqa isə platforma üzərindən başvurursunuz, yəni dövlət proqramına başvurmaq çox asandır. Lazım olan sənədlər orada dəqiq bildirilir zaten. Onlara baxıb lazım olan sənədləri yükləyirsiniz həmin platformaya və artıq submit edirsiniz. Planlarım NCI Labs-i böyütmək və tam formalaşmış bir startup-a gətirməkdir və mən öz çapımda bir də müqavilə dövlət təhsili proqramı üzrə müqavilə bağladığımız Xəzər Universitetində seminarlar keçiririk. Həm də öz çapımda bəzən onlayn vaxt olduqca onlayn məruzələr edirəm. Çalışıram ki, öz bildiyim informasiyanı paylaşım və qısa elmi videolar hazırlayıb paylaşıram. Bu, etdiyim məruzələrlə bağlı və ya təhsil metodologiyasına aid olur. Deməyim, daha çox üzərində işlədiyimsə nanotibbə aid kurikulumun yaradılmasıdır və kitabların yaradılmasıdır. Ondan əlavə, əsas olaraq da araşdırma metodologiyası nanotibbdə və dəqiq elmlərdə onun o kitablarının çapa verilməsidir.